Biz ıı, maksimal şəkildə bu uçuşu məxfi saxladım mən. Sual verdilər ki, bu nə uçuşdur? Gəlmisən, nə məqsətlə siz gəlmisiniz? 1993-cü il Azərbaycan Hava Yollarına məlumat daxil olur. 9 iyun Naxçıvana xüsusi uçuş ayata keçirilməlidir. O vaxt uçuş dəstəsinin komandiri vəzifəsində çalışan müsahibim həmin anları belə xatırlayır. O zamanlar 93-cü illər bilirsiniz, Qarabağ müharibəsi gedirdi. Respublikada hər yerdə, rayonlarda Xaos hökm sürürdü. Çoxlu silahlı dəstələr, bir-birinə tabe olunmayan, idarə olunmayan silahlı dəstələr. Hava limanlarının mühafizəsi də tam təmin olunmurdu. Belə bir xautik vəziyyətdə ulu öndəri Bakıya təhlükəsiz gətirmək təbii ki, böyük məsuliyyət idi. Təbii ki, təhlükə gözlənilirdi, hətta son məqama qədər mən özüm də yanımdakı köməkçi pilotda göstəriş verdim ki, pəncərləri bağlı saxla, kabinanın və özün də aşağı yençil görünməyəsən ki, birdən atəş açılsa, bədənə də zərər ala bilməyək. Təyərinin tırpının altına yaxınlığa 2 dənə Volga GAZ-24 tipli o vaxt Sovet markalı Volga maşını gəldi və Ulu öndər Heydər Əliyev oradan düşüb qalxdı təyyarəyə. Və bütün risklərə baxmayaraq o, xalqının qurtuluş missiyasını cəsarətlə öz üzərinə götürür. Naxçıvan hava limanından biz qalxdıq. Qalxandan sonra ə, mən ə, əvvəldən dediyim kimi İran ərazisindən geri dönməyə qərar vermişdik təhlükəsizlik nöqteyi nəzərdən. Bunu ə, erməni hava hərəkətini idarə edilən dispeçerlər radarda, ekranda onlar bunu müşahidə etdilər, gördülər ki, bizim təyyarə başqa istiqamətə gedir. O mənə efirdə başladı çox təəkkidlə beş danışmağa kirisiz, siz hara uçursuz? Siz səf gedirsiniz, siz marşrutu pozmusunuz? Siz dala qayıtmalısınız, bizim üzərimizdən keçib getməlisiz. Mən isə ona əhəmiyyət vermədim, ona dedim ki, mən ə, hələ Bakıdan çıxmamışdan öncə İran dövləti ilə Gedi dönmə uçmur, hazırlaştırmışam və mən artıq qərar verdim, keçirəm İran ərazisinə və İran hava məkanından istifadə edib gedəcəm Bakıya. İlham Əmirov ümumili liderin 10 il pilotu vəzifəsini icra edib. Onunla sonuncu uçuşu Ulu öndəri səhhəti ilə bağlı Amerikaya apararkən olub. Sonuncu uçuşum oldu 2003-cü ilin mart ayında. Ulu öndərnən artıq xəstəliklə əlaqədar biz onu Amerikaya Cleveland restoranına uçuş yerinə yetirdik. Cənab prezident sizi çağırır. Mən də düzü belə narahat oldum. Dedim ola bilsin Londona qədər uçduğumuz uçuş zamanı nəsə bir nöqsanı olubdu. Xidmətdə, göydə bir çaşırmamazlıq. Mən tez yaxınlaşdım. Qalx durdu ayağa. Əlini uzatdı ki, niyə gəlib məndən görüşməsən bəs? Mən də düzüb görsən birdən belə bir sualı. Hava necədir getdiyimiz yerdə? Dedim, hava yaxşıdır. Nə, nə qədər uçuşumuz qalıb? Dedim, 9 saata yaxın da uçuşumuz var. Hər şey qaydasındadır. Dedim, bəli, cənab prezident. Elə gülümsədi. Elə mənim xoş təəssüratım qaldı. Ondan sonuncu münasibətim oldu. Heydər Əliyev müdriklik siyasətçi, dahi lider olmaqla yanaşı, həm də səmimiyyəti ilə qəlblərdə taxt qurmağı bacaran böyük şəxsiyyət idi. Nəzirin Hüseynzadə, Çingiz Qənyev, Elvin Qəhrəmanov, Az TV Xəbər.